Dünya salamat, can da sağlam, amma əqidə puç. Onun heç bir faydası yoxdur. Əqidə saflığı əsas şərtdir ki, əqidə saflığı ilə bu əminamanlıq, bu salamatlıq tamamlanır və həqiqət, qiymət tapır. İmam Əleyhisselam buyurur ki, kim ki Allahın böyüklüyündən xəbərdardır, tanıyır Allahı, dünya onun üçün kiçikdir. Kim ki Allahın böyüklüyündən bir xəbərdir, dünya onun üçün böyüdür. Ənbərin zülfün nigara bağladı divanəni, şəm-i vəhdətdir cəmalin, yandırar pərvanəni. Ey üzün qədr-ü cəmalun rəhmətəllil aləmin, məscidə var mən bugün arzulamam meyxanəni. Al bir kovsərdir dodağın, mədəni rühül qüdüs, aşıqə süz arifana, Saqiyə peymanəni, zahidi zərraqi, hər dəm oda yandırmaq gərək. Gərçi məndən eşidərsən, şeyxi həm mövlanəni. Ey nəsimi, ey nəsimi, satma gilsən cahilə dürri ədən. Cahilü nadan nə bülsün qiyməti dürdanəni. Mərhəməti və məqfirəti geniş olan Allahın adı ilə siz əzizləri salamlayıram. Qafqaz Müsəlmanları İdarəsi nəzdində yerləşən Kanal 114 vasitəsilə Dərgah Ədəbi Məclisində sizlərlə yenidən görüşürük. Mövzumuz inşallah ki, Həzrəti Seyid Əli Nəsimi, böyük Azərbaycan duhası, Azərbaycanın böyük klassik ədəbiyyatının nəhəng ədiblərindən, şairlərindən biri olan Seyid Nəsimidir ki, inşallah bu mövzunu danışmağa bugün cəhd edəcək, çalışacaq inşallah. Düzdür, Nəsimi deyir, kimsə Nəsimi sözünü fəhm edə bilməz. Bu, quş dilidir, bunu Süleyman bilir ancaq. Biz də bugün Süleyman olmaqlığa cəhd edəcək, çalışacaq və qonağımı yubanmadan sizlərə təqdim edirəm. Əziz, dəyərli, Ustad Qazi Hacı Sultan Əlizadə bugün qonağımızdır inşallah. Onun şəxsi tədqiqatları nəticəsində əldə etdiyi kəşflərini, bilgilərini siz əzizlərlə, tamaşaçılarla paylaşacaq inşallah. Hacını salamlayıram. Hacı buyurun. Mən də salamlayıram. Çox sağ ol. Dəvətinizə görə təşəkkür edirəm sizə. Allah var eləsin sizi diqqətinizə görə, hörmətinizə görə. Öz minnətdarlığımı bildirirəm. Allah kömək olsun inşallah. Hacı üzr istəyirəm, belə bir sualla giriş etmək istəyərdik ki, biz bilirik ki, Nəsimi elə bir dövrdə yaşı 1369-cu ildə dünyaya gəlib, onun Nəsimi duhası qılan, Nəsimi kimi yetişdirən, çünki Nəsimi öz dövründə kifayət qədər cahana, şərqə səs salmış bir şəxsiyyətdir. Öz dövründə təbii ki, onun ustadları var idi. Şamaxıda, Qəzvində, Şamda, İraqda, Ərəbistanda kifayət qədər o dövrdə ədiblər vardı, şairlər vardı. Nəsimini Nəsimi qılan öz dövrü oldu, əqidəsi oldu, orada ictimai mühit oldu, ya ustadlar oldu, ya onun qıdalandığı bir mənbə var idi. Əvvəl bunu bizi üçün açıqlayardınız inşallah. Bismillahirrahmanirrahim və bihi nəstəyin. Allahümə salli ala Muhammed və ali Muhammed. Mən deyə bilərdim ki, bu barədə Peyğəmbər Əleyhissəlamın bir hədisi var. Buyurur ki, neymətani məçhulətan, əs-sihhətu vəl-əman. İki dənə Allahın neyməti var ki, məxvidir, gizli neymətlərdir. Sonra ki, biri dünyanın salamatlığıdır. Əsasən, biri canın sağlığıdır. Əs-sihhət, birinci can sağlığıdır, səhhəti.
İkincisi de dünyanın salamatlığı. Yani insan xəst olmasın, salamat olsun, canı ağram olsun, xəst olmasın. Gözəl nimet, en gözəl nimetlerden biri can sağlığı. Biri de dünyanın salamatlığı. Əminəmanlıq, müharibə olmasın, sonra fəlakət olmasın, zəlzəl olmasın filan bunlar. Yani ki, bunlar sakitliyi olsa yaxşıdır, gözəl nimetdir bunlar. Amma bir tane de məsələ var ki, dünya salamat oldu, can da sağ olsun. Əqidə saf olmasa, her şey batıldır. Dünya salamat, can da sağlam, amma əqidə puç. Onun heç bir faydası yoxdur. Əqidə saflığı əsas şərtdir. Çünki əqidə saflığı ilə bu əminamanlıq, bu salamatlıq tamamlanır və həqiqət, qiymət tapır. Nəsiminin hər tərəfli bir insandır. Nəsimiyə müəyyən prizmalardan baxmaq mümkündür. Müəyyən tərəflərini şərh edəmək. Amma mən öz tədqiqatlarımda, çünki mən Nəsimi ilə maraqlanmışam o dövrdə ki, o dövrdə Nəsimiyə kafir deyirdilər. Hətta misal üçün mənim bir ustadım var idi, Məhəmməd Əli idi. Natəvan təxəllüsü Natəvan kimi tanıyırdılar. Bu zonada yaşayırdı. O vaxt biz, mən də cavan idim, gənc idim, məscidə gəlib gedirdik. Onun yanına fars dili dərs almağa gedirdik. O fars dilindən bizə dərs verirdi. Gördü ki, mənim ədəbiyyata marağım var, şeirə filana. O mənə Nəsiminin, deməli, bu kitab, o rəhmətliyin kitabıdır elə. Bu kitab, deməli, İmadəddin Nəsiminin kitabıdır, Azərbaycanda çap olub, əski əlifbana çap olub. Bu çox maraqlı bir yəni, mövzudur. Bu kitabı, deməli, bax, Azərbaycan Seri Elmlər Akademiyası, ancaq əski əlifbana yazılıb. Respublika Əlyazmalar Fondu. Gəlir İmadəddin Nəsimi əsərləri 3 ciltdə. Hə? Deməli, İmadəddin Nəsimi əsərləri 3 ciltdə. Elm Neşriyatı Bakı 1973. Bu kitab çıxıb Bakı 1973-də. Gördüyünüz kimi Əski Əlifbada çıxıb. Fikir verirsiniz? Əski Əlifbada. Bütün qəsidləri, şeirləri. Deməli, bu kitab çıxıb 3 cild. Birinci cild, ikinci cild, bu da üçüncü cild. Əski Əlifbada 1973-də. Və bu üçüncü cildi qəsidlərdir. Tamamilə əvvəldən axı. Hə, demək olar ki, 80%-ni təşkil edən imamlar haqqında, Peyğəmbər haqqında, İmam Hüseyn haqqında, Allah haqqında, Allahın tərifi. Bəli, münacatlar filan. Mənim, yəni, burada olanlar ayrı-ayrı, yəni ki, dərvişlər tərəfindən oxunur bəzdə. Bəzdələri mən özüm Azərbaycan dərvişləri, Rövzəxanları kitabı 94-də bəzdələri çap eləmişəm bəzdə. Amma kül şəkildə bu çap olmayıb. Bəlkə də olub, ancaq mənə rast gəlməyib, olsa mən axtarıram onu. Ancaq üçüncü cür. Ona görə də 73-də bu kitab çıxanda, Bakıda, bu əlifbanı ki, cəmaat oxuya bilmir, əski əlifbadıdır. Çox adam bilmirdi bu Nəsimi. O vaxt o müəllimin mənim bunu mənə öyrədirdi, oxuyurdu, yazdırırdı mənə. Mən də gəldim meclislərdə, başlayırdım ki, söhbət var, Nəsimi Həzrət Əli haqqında belə oxuyur, deyib, cəmaat başlayırdı davaya mən, sovet vaxt idi, o kafir olub, sən bunu aradan çıxarmışsın, olma bilmək inanmırdılar, qərqələ düşürdü, vəlvələ düşürdü. Yəni, mənə deməyim odur ki, o vaxtdan Nəsimi ilə mən çox maraqlanmışam və çox da şeirlərini əzbərdən də bilirəm, bəzilərini kitablarımda da çap etdirmişəm mən. Nəsiminin o dövrdə, o vaxt Azərbaycan Dərvişləri Rövzəxanları kitabında, Yaşamaq, Yaşatmaq, Yaratmaq kitabında, sonra Gizli Xəzinələrdən İncilər kitabında Nəsiminin bir çox əhl-i beytə yazdığı qəsidləri, şeirləri mən çap etdirmişəm. Amma elə sözüm bu idi ki, maraqlısı bu idi ki, Nəsiminin ana xətti var da, bir ana xətti var. İdeoloji xətti. Əhsən, ideoloji xət və demək olar ki, Nəsiminin ən ana xətti Həzrət Əli əleyhissalamdır. Çünki biz bilirik ki, o şah sözü ki, bu şah iyi ki, cəhanı nəfsəlidir, xətayı da həmin o nüqtə ilə gedir. Nəsimi də həmin, deyir ki, ey könül şahımız o şah-ı mərdandır yenə. Şahımız o şahdır, kim şiiri yezdandır. Şah söhbəti Həzrət Əlidən gedir. Ana xətdə İmam Əlidir Nəsimdə. Bildiyimiz kimi, İmam Əli əleyhissalamın bir ərəbcə bir şeiri var. Buyurur ki, və təxsəbu ənəkə cirmun səğir və fikən əntəvəl aləmül əkbər. Əli əleyhissalam bu şeirdə deyir ki, sən özvü kiçik bir vücud bilirsən, ey insan. Sən kiçik bir vücud bilmə özvü.
Ve fiken tevel alemül ekber. Senin betnünde böyük bir alem yerleşir. Böyük bir alem var sende yerleşir. Fe entel kitabu mubinul lezi. Sen bir kitapsan. Sen özün bir kitapsan. Aşikare bir kitapsan ki bir ahrifihi yazharul muzmer. Həmin o kitabın hərfləriyle gizli sirlər zahir olur. Məl burada həm hürufilik var, hərflərə qiymət var. Həm de ki, Əl-Əleyhisselamın bu kəlamı ki, səndə böyük bir aləm yerleşir və Nesiminin o xətti düşür bunun üstünə. Məsələn, Nesimi deyir ki, məndə sığar iki cahan, mən bu cahana sığmazam. Gövhər ilə məkan mənəm, köhnü məkanı sığmır. Bu aləmə görə dedim, səndə böyük bir aləm yerleşir. Deyir ki, ərş ilə fərş, ərş göydür, fərş deyir. Ərş ilə fərşi kafinun, kündükü oldu Allah. Yani. Məndə bulundu cümlə çox. Bunu hamısı kabul eləmir axı. Onu elə qabağlayırlar ki, kes səsüvi və əbsəb tamam. Ol, şərhü bəyana sığmır. İndi götürək buradan, ərşlə, göylə yer necə insanda sığa bilər? Necə deyim, məndə bulundu, yəni məndə yer, həmin sözdür. Ərş fərş aləmdir, dünyadır. Onun gəlib insanda yerleşmesi necə ola bilər? Gör necə deyir. Çünki bizim dində də bu var, fəlsəfədə də bu var. Deməli Allah Teala namaz qılanda deyir, Subhanallazi Subhanallahi Rabbis semavati səb və Rabbil ərəzinə səb. Pak pakiz olan Allah 7 təbəqə göyü yarattı, 7 təbəqə yeri yarattı. İndi fikir və ma fihinnə və ma beynəhun və ma fəqəhun və ma hamı gedirirdi ki, onun daxilində ikiləri, yuxarıda ikiləri, təhtəhun hamısını xəlq edib. Nə də var? Hamısı insandadır. Nesimi deyir ki, aləmdə nə var? Adəmdə var insanda. İnsanda yerleşir. Necə yerleşə bilər? Göy 7 təbəqədir. Ərş insanın başıdır. Çünki ərş asımanda ən axırıncı təbəqədə ondan yol yoxdur. Ərş tacıdır göyün. Başdır yani, başımıza. Yəni insan fərş ayağıdır, yeridir. Göy 7 təbəqədir. İnsan özü də 7 hissədən ibarət. 1, 2, 3, 4, 5, 6, 7, 7 hissəyə. Hər hissəsi də 7 hissədən ibarətdir. 1, 2, 3, 4, 5, 6, 7. Bütün aşağı da ayağıdır. Əzalar. Və əzalar insan özü də 7 hissədən ibarətdir. Yəni göy necə 7 təbəqədən ibarətdir, yer 7 insanda vardır, ərşdən fərş belə yerleşir insanda. Yəni göydə, dünyada nəhirlər var, çaylar var, dənizlər var, sular axır. O həmin dənizlər, deməli bir aləm-i kəbir var, böyük aləm ki, yaşadığımız aləm. Bir də aləm-i səğir var, kiçik aləm. Allah Teala aləm-i səğiri, aləm-i kəbirə bir nümunə yarattı. Yəni kiçik insanı böyük aləmə nümunə yarattı. Bu böyük aləmdə nə var? Yerləşdirdi kiçik insanda aləm. Kiçik aləm-i səğir də bizik. Bizik, insanlarıq. Baxmayaraq insanın vücudu kiçik. Bir dənə də məsələ var ki, biz indi böyük aləm, kiçik aləm, hətta bu yer üzündə, sonra kainatda ağac, bitki, ot filan. Yəni aləm kəbirdə nə var? Hamısı deyir, aləm səğirdə yer, kiçik insanda yerləşib. Aləm kiçik aləmdə. Yəni insanın da bədənində tükürlər, yəni insanın bütün nə var? Hamısı insanda təcəllü. Nümunəsi var. Nümunəsi insanda var. Onu demək istəyir. Amma bir dənə də məsələn biz nüansı ortaya qoymalıyıq ki, Nesimi çox böyük bir gəl dedilər. Mən hər tərəfi onu dolandıram İmam Əlini. Yəni görək onu da tutmağı bacarasan. Onu da tutmağı bacarasan. Ki, məsələn, o vaxt Nesimi filmi çəkiləndə müəyyən, yəni ki, orada səhnələr var, orada müəyyən sözlər var işlənib. Bəlkə onlar biliblər, işlədiblər, bilmirlər, bəlkə bilməyiblər. Amma əslində, məsələn, bir dənə epizodu deyim sizə. Misal üçün, biz indi böyük aləm, kiçik aləm dedik, böyük aləm kainat, kiçik aləm insan. Bunun bir başqa forması da var. Nesimidə o fragment var. O götürülüb Həzrət Əlinin Nəhcül Bəlağəsindən həmin kəlmə. Məsələn, Nesimi əyləşir, od yanır, dərvişlə söhbət edir. Dərviş deyir ona ki, əgər sən də bizim kimi sərkərdansan, gəl qoşun bizə gedək. Bu deyir, yox. Hara, deyir, hara gedək. Dərviş deyir ki, cahan genişdir, dünya böyüdür. Nesimi biraz fikirə gedir, deyir, dardır cahan. Bunun bir böyük mənası var. O deyir, dünya böyüdür, yəni hara üçün gedək, cahan genişdir. Bu deyir, dardır cahan. Çox dardır, hara gedəcəm mən. Burada Həzrət Əlinin kəlamıdır, İmam Əlinin ki. İmam Əleyhisselam buyurur ki, kim ki Allahın böyüklüyündən xəbərdardır, tanıyır Allahı, dünya onun üçün kiçikdir.
Kim ki Allah'ın böyüklüğünden bir xəbərdir, dünya onun için böyüdür. Bu Nesiminin o xətti bu xəttdir. Yani o deyir dardı cahan orada, gözəl deyir. Bu İmam Əlinin nəhcür bəlağısıdır. O deyir genişdir cahan, o Allah'ın böyüklüğünden dervişin xəbəri yoxdur. Bu deyir dardı cahan, o Allah'ın böyüklüğünden xəbəri var. Bu Əli Aleyhisselamın nəhcür bəlağıdır bu kəlamı. Və bu nöqtəyə bir də Nesiminin Füzulünün, Nesiminin, Şah İsmail Xətainin elə şeirləri var ki, hətta Füzulünün o dibaçəsində də bu yazılıb ki, bizim şeirlərimizin iki dənə mənası var. Bir zahiri mənası, bir də batını mənası var. Zahiri mənası aşıqlar üçündür. Batını mənası ariflər, ürfan əhli üçün. Misal üçün, bir dənə Nesimidən misal çəkək. Yüzünü məndən nihan etmək dilərsən, etmək edin. Gözlərim yaşın, rəvan etmək dilərsən, etmək. Bunun zahiri mənası aşıqlar üçündür. Yəni, bir nəfərin sevgilisinə deyir ki, sevgilisi utanır ona, nazar edir ona, üzünü gizlə deyir. Sevgilisi aşıqlar üçündür bunun zahiri mənası ki, sən məndən gizlə edərsən üzvü, eləməyinə, gizlənməmə, nazar eləmə mənə, gəlməyinə görüşək filan. Gözlərim, ya sənə çox istəyirəm, ağlayıram sənə dərdini, sən də üzvü gizlə edirsən, öz sevgilisi ilə bu aşıqlar. Ancaq batını mənası. Ariflər deyir, yolcudur. Üzünü məndən nihani Allaha deyir. Allah gözü görsənməz daha. Bir o da sənə bağlayam, çatmaq istəyirəm, görmək istəyirəm. Misal da belə deyir. Həzrəti Musa ilə ərni ya. Həzrət bir ərni deyil, əntərani mənə əhsən həmin şeydir. Hə, səni görmək istəyirəm, mümkündür. Gözlərin ağlayıram sənə eşqindən. Necə ilə vabirirsən, mənə ağladırsa gözlərim rəvan olur. Bir mənasını deyirlər, hətta bu imam zamana aid. On ki, imam var, gözü görsənmək. Üzünü məndən nihan edərsən. Yəni, nə qədər qeybdə qalır? Nə qədər qalırsa qeyb etmək, yəni aşkara çıxın, görmək istəyirəm sənə. Batın ürfanı mənalar gəlir. Məsələn, hələ o hardasan bir şeiri var, Nesiminin qəzəli, hardasan. Ey iki dünyada yarım, hardasan. Bu da 12-ci imama deyilir. Hətta orada deyirlər, Nesimi kafirdir. Bunlar başa düşmürlər ki, əgər iki cəhanı işlədirsə, ey iki dünyada varım deyirsə, kafir əsval, öbürü dünyaya inanmaz. Bu deyəsində yoxdur, yandı ki, mümin inanar deyərək ki, iki dünyada var, həm bu dünyada həm axir. Şərtlərdən biri də məaddur axir. Əhsən, biri də məaddur. Bəli, bu cürdür. Bir də ki, Nesiminin İmam Əl-Əleyhisselamə bağlılığı, mərufdur qəsidlərində onun, deməli, Nesiminin qəsidləri, şeirləri həm rəmzidir, həm müammalıdır, həm də aşkarıdır. Lazım olanda aşkarı deyir, lazım olanda rəmzlərlə danışır. Məsələn, deyir ki, innəmabı, həl ətabı, innəmabı, həl ətabı, lafəta şəhriyinə gir. Nesiminin bir beyti var. Görün, necə götürür surələri. İnnəmabı, həl ətabı, lafəta şəhriyinə gir. Eyni lamı yeydən özgə var mıdır canan bizə? Aşağıda adı demədi. Ayn, lam, yey, əlidir. Oldu canan, onlar. Birinci misrada deyir ki, innəmabı, həl ətabı, yəni buna aiddir, Həzrət Əliyə aiddir bunlar. Lafətad ona aiddir, innəmə yureydullah, həl ətadə, həl ətad surəsində Həzrət Əliyə lafətadə onun şəhəninə gəlir. İnnəmabı, innəmə vəliyikumullah, vilayət ayəsindir. Yəni Allahdır siz sahibimiz, rəhbərimiz. İnnəmabı, həmin gəlir vilayət ayəsi. İnnəmə vəliyikumullah və rəsulü dəlləzina amənu ləzina yudimuna sənadı və yutuna zəkadı və hum rakiun. Gəldi, Allah oldu rəhbərimiz. Peyğəmbər sonra imam. Namazda rükuda zəkat verdi. Nesimi bunu salıb innəmə. Həl əta elə bir surədir ki, onun Nesimi ne üçün bu həl ətanı sarır? Çünki Nesimi həl ətanı bilir. Bizim bildiyimiz kimi bilmir. Onun batınını bilir. Onu da həl ətanı götürür, qoyur. Çünki həl ətada nüans vardır. Bilirsiniz, Nesimi də elə bir qüdrət olub, elə bir aşıq. Nesimi həqiqi aşıqdır. Məsələn, bizim şairlərimiz, məsələn, mən özüm payıma bölürəm, özüm üçün bölürəm bunu. Üç hissəyə bölürəm. Bir, bilsavad şairlər. Məsələn, tebi var, savadı yoxdur. Mədrəsə görməyib. Mədrəsə görməyib, elmi. Amca yaxşı tebi var. Misal üçün, bizim elə bir qələm, savadsız şairi. Onun üçün gözəl tebi var. Bir savad. Əliyə vahid. Vahid. Şadəm ki, bu dünyada bir ali savadım yox, nə dəftəri aləmdə, təhriri bir adım yox, təhriri müsibətdə bir qeyri müradım yox, elə bir savad yazımında. Bəlkə yetirə dərdim, dərmanı əliyək. Özə sevinirlər, səbr elə ey bir savad, gərdiş dövrü zaman, aşığı dirgir edib, cahili çox kamilan. Bir gün olar ki, gələr Həzrət sahib zaman, onda belə hər kəsən qiymət əliyək. Bu biz düzdür, elmlərə olmuyor, teb olur. Amma
ikinci növ şairlerimiz bizim həm tebliğler olub, həm elmleri. Bu Füzuli deyir ki, elimsiz şehir əsasız divara bənziyir ki, özlü yoxdur da. Yəni elmle bu ikinci kateqoridir. Üçüncü növ şairler həm tebliğleri var, həm elmleri var, həm də övliyadırlar. İmamdırlar. Əhsən. Biz adlarını çektiğimi əhsən, imamdırlar, pirdirlər. Yeri gələndə ecazlardan zahir olur. Qeyrəmət sahibləridir. Bəli, övliyadırlar, kəramət sahibidirlər. Məsələn, kimdirlar da Şəms Təbrizi suyun üstündə gezəymiş? Həm də divanı var Şəms Təbrizi. Kimdirlardan? Biri də elə Nesimi Özü. Nesimi Özü də pirdir. Nə üçün? Nesimi həm filosofdur, həm şairdir, həm tebi var, həm alimdir, həm də pirdir. Çünki yazılarda mənə rast gəlib, Nesiminin ki, o şehit eləyirlər, şehit eləyəndən sonra Nesimini, həmin günü şehit olub, həmin günü Ərəb darvaza var, Hələbin darvasası var, çıxan küçə şəhərincə. Bir Ərəb görüb ki, Nesimi qanı içində şehit olub, qanı içində çıxır bayra. Bu çox bir təsirli bir hadisədir, bunu yazırlar. O da onun kəramətindən asılıdır ki, Nesiminin, yəni ki, bir övliyalığı olub, övliyalığı. Çıxıb, baxıb, deyib, bunu şehit elədilər, axı, bunu öldü bu, öldürdülər bunu. Ancaq qanı içində çıxıb, deyib ki, səni, sən axı, öldürdülər sən axı, sən öldürdülər, o deyir ona ki, məni şehit elədilər. Deyib, burada neynirsən? Deyib ki, sən ərəbsən, bilmirsən, vəla təğul ili mən yux təlifi səbilillah, əmvad mən əhya, vəlakin la təşvürün. Allah yolunda öldürülənlərə, ölü deməyin, onlar diridirlər, mən şehit olmuşam, mən diriyəm, sən bunu yaxcı bilməlisən ki. Sonra deyandı, deyib, ne üçün sən burada peyda oldun indi? Deyir, ona görə peyda oldum ki, eşitdim mənim şəhadət xəbərim Azərbaycana çatıb, Azərbaycandan köməyimə gəlin, imdad, onları qarşılamağa çıxıram. Gör, nə qədər Nesimi vətəninə, torpağına bağlı bir insan olub. Bu onun əcazıdır, mən özüm oxumuşam bunu ya. Yəni, bir yer. Yəni, bəli, Nesiminin Həl Əta surəsini ortaya qoymağı, nişan vermək gündür. Çünki biz bilirik Həl Əta Nesimi digər şairlər kimi Allahın dili ilə danışıb. Allahın, Peyğəmbərin dili ilə, imamın dili ilə danışıb. O ki, biz dirik ki, Nesimi bulmuşam həqqi, ənəl həq söylərəm, həq mənəm, həq məndədir, həq söylərəm, gör bu əsrarı nə müqləq söylərəm, sadiqəm qövlümdə səddaq söylərəm. Yəni, həq burada, biz həq, həq odur ki, o həmin şehrin birində deyir ki, səni bu hüsnü cəmalı, bu düzdür filmdə bunu bir başqa cür mənalandırlar. Ancaq bu əslində səni bu hüsnü, bu cəmalı ilə görüb, qoxdular həq deməyə, döndülər, insan dedilər. Yəni bu Ələləyhissalama aiddir. Nə üçün? Biz bilirik ki, Ələləyhissalamda imamət xüsusiyyəti var idi. Peyğəmbərin canişini idi. O, Peyğəmbərdən sonra haqqını tapdırdılar onu. Xanənişin atıldı, bu məruf şeydir, hamı tarixdir, bu 25-in əyləşdi. Dedilər ona ki, haqq onun idi. Peyğəmbərdən sonra canış qədri xumda təyin olmuşdu. Amma haqqını qəsb elədilər, oturtdular. Onu deyir ki, səni bu hüsnü cəmalı ilə görüb, haqq deməyə qoxdular insan dilə. Yəni, ne üçün dedilər insan? Sən də bizim kimi insansan, bizim kimi adamsan, sən müqəddəs dörsən. Sən bu İmam Ələləyhissalama aiddir. Bu nöqtə ilə, orada da deyir, Həl Ətada da deyir ki, o danışır Nesimi. Bəzən deyir ki, mənim bəzi dostlarım var, ədəbiyyatçıdırlar. Gördüm, çıxış edir, deyir ki, düz eləməyib. Həzrət Əli deməyib, mən haqam. Bu deyib ki, mən haqam. Belə bir şeylə işidirəm mən. Yox, o imamın diri ilə danışıb. Əslində, Nesimi həmin söz ki, deyir, canana mənim bildiyimi can bilirəncə, könlüm diləyin dəhridə canan bilir. Canan Allahdır da kimdir? Bildim, tanıdım elmidə məbudu yəqin kim? Şöylə bilirəm kim? Anı Qur'an bilirəncə. Mənim məbudumu mənə nişan verən Qur'andır, yəni Allahı. Heç kimsə Nesimi sözünü fəhm edir. Ona görə deyir, heç kim dərk edəyəməz, mən nə danışıram? O, lazım olanda Allahın dilindən danışır, lazım olanda Peyğəmbərin dilindən danışır, geri gələndə də imamın dilindən danışır. O, həq mənəm, həq məndədir, imam Ələləyhissalamın dilindən danışır. Çünki Həl Ətada belə bir hikmət var, o Həl Ətanı qoyub. Məsələn, Allah Teala da bu rəvişi, bu yolu Nesimi Allahdan öyrənibdir. Nə üçün? Deyəcəm. Çünki bilirsiniz, Yusuf surəsində belə bir ayə var. Qaləc əlni ələ xəzainil ərz, inni həfizun əmin. Deyir ki, Yusuf Peyğəmbər deyir, Misrin şahına ki, sən xəzinələrin rəhbərliyini mənə tapışır, xəzinələrin açarını. Çünki mən həm yaxşı qoruyanam, həm də əminəm, yaxşı bilənəm ki, əmanətdaram, əhsən.
Bu söz Yusuf'un sözüdür. Bu sözü Yusuf'dir. Qaləc əlini dedi. Məni qərar vergi. Ama Allah Teala onun sözünü götürdü. Hoşuna geldi. Allah öz sözünü saxladı. Onun sözünü götürdü. Qurana saldı. Yusuf'u hoşuna geldi. Düz danışdı. Bir de yer var ki, Allah öz bəndəsinin dediği sözden hoşu gelir, götürür onu Qurana salır. Yusuf'un sözünü saldı. Bir de var ki, Allah Teala görür onun müqəddəs bəndəsi izhar eləmir. İxlasını gizlədir, zahir eləmir. Allah'a göre elədiyinə görə demir ki, mən danışmır. Onda Allah Teala onun əvəzinə danışır. Məsələn, Hal-Ətal surəsində deyir ki, 3 gün oruç tutdular, yeməklərini verdiler sahilə. Deyir, indi burada bunun xırdalığı var axı. Deyir ki, 3 gün oruç tutdular, hər axşam gəldi iftar olanda bir günləri miskin geldi, verdiler taamlarını. Bir gün yetim geldi. Bir gün yetim geldi, bir gün de əsir. Aparlar verdiler. Şimdi bunu burada açır bunu. Deyir ki, bunlar, mesela Əli Aleyhisselam böyücü de övün. O götürdü, sonra hanım Fatıma-i Zəhra, İmam Həsən, İmam Hüseyn, Əhl-i Beytdir bunlar. Götürdüler, geldiler, yeməklərini verirlər sahi. Hamısı verdi sahi. Xəlbəti, heç kim. Siz daha da, heç onlara da heç demediler. Bəli. Danışmadılar. Verdiler, tutar. Biz kimi, neş veririk, neyini danışmadılar. Bəli. Qeyddiler, ikinci gün de apardılar. Yetime verdiler, eynen danışmadılar ular. Ular ki danışmadılar. Əli Aleyhisselam demedi ki, biz orucuyuz, özümüz de acıyız, iftar eləməliyik, eləmədi. Ya bunu biz Allah'a görəli dinlədi. Və yut'imunət, Allah deydi onu. Allah deydi ki, olar və yut'imunət təamı. Başladı ular, əlinin yerine Allah danışırdı. Allah, görməcə, görməcə dərədi. Və yut'imunət təamı ələ hubbihi, miskinən və yetimən və əz. Ular özləri yemək yiyecəkdilər, yeməyə istəyirdilər. Çünki acdılar, amma yemədilər. Və nut'imukum li vəcihillah la nuridu minkum cəzaən və la şu. Onlar mənə görə elədi, demədi, onlar özləri demədi biz Allah. Allah dedi ki, onlar mənə görə eləyiblər. Əli Aleyhisselamın yerinə Allah danışır. Sən de Nesimidə dərəcələrə bax. Bu Hal-Əta adını çəkir. La-Fəta şəhrinə gi, eynü lamu yeydən özgə var mıdır? Canan bizə. Ayn, Əli Aleyhisselamın adı Ayn'la yazılır. Lam yey, Ali. Yəni Əli Aleyhisselamın başqa canan yoxdur. Sevgilimiz odur. Bundan böyük dərəcə var. Bəli, bu mənada deyə bilərik ki, Nesiminin ustadı Allahdır. Bəli, əhsən, Allahdır. Onu, hətta bunu da deyərdim sizə. Nesimidən söz düşdü. Çünki çox maraqlıdır. Nesimi bütün müqəddəslərin hamısı ilə demək olar ki, özünü müqayisə eləyib. Misal üçün, qəsidlərinin birində tərcümədir. Deyir, mənəm Yusuf. Yəni Yusuf mənəm, Yusuf peyğəmbərdir. Quyu aləm, aləm quyudur. Mənəm Nuh, Nuh peyğəmbər mənəm. Müqayisə edir özündə. Gəmi dünya, dünya gəmi. Əgər Fironsa it nəfsim, it nəfsim Firon olsa da, mənəm bir Musa-yı İmran. Özündür Musa. Özünü Musa peyğəmbərlə, Nuh peyğəmbərlə, Yusuf peyğəmbərlə müqayisə edir. İndi fikir var, bu çox mənəki bir şeydir. Könül Yunis. Könlüm Yunusdur, tənim nəqqa, bədənim balıq, bütün şeylər isə dəryadır. Ruhunu bənzədir, deməli, Həzrət Yunusə, bədəni bənzədir nəqqa balıq. Bax, indi fikir var orada. Qımıldansam, cahan titrər, mənəm dəhşətli bir tufan. Tərpənsən, aləm titrəyim. Nə üçün deyir onu? Hətta bir şeirində deyir ki, gəh çıxmışam İsa kimi, çərx üstündə oturmuşam. Özünü İsa'ya bənzədir. Müqayisəli İsa peyğəmbər. Gəh çıxmışam İsa kimi, çarx üstündə əyləşmişəm, oturmuşam. Yəni, arşıda deyəm, dördüncü asma. Gəh varmışam Yusuf kimi, Misridə sultan olmuşam. Gəh də gəlmişəm, özünü həm Yusuflə müqayisəli İsa peyğəmbər. Amma gərindi fikir və 12 imamla peyğəmbər eləsin, 14 məsumla müqayisə eləmir. Başqa cür deyil, necə? Məhəmməd əqli küllümdür. Məhəmməd peyğəmbər, biz bilir, əqli 5 hissiyə bölünür. Əqli hissi, əqli cüzvi. Əqli məaş, əqli məad, əqli kül. Bu 5-ci əqli kül Allaha peyğəmbərə aid olan, Allaha aid əqli kül. İndi bu gör nə deyir? Deyir, Məhəmməd əqli küllümdür. Gör necə gəldi yəni. Buraqi gəldi, buraq da meyraza gedən atdı. Buraqi gəldi, nəfs oldu. Mənim nəfsim buraq oldu. Fikir istəyim. Yox, başqa cür deyəcək indi. Hələ deyir, istəyim buraq oldu. Yəni, nə deyim, Məhəmməd əqli küllümdür peyğəmbər əsələn, nəfsim gəldi, buraq oldu. İstədim ki, meyraz kimi, buraq kimi gedim meyraz. Yəni, fikir ver. Əli eşqim. İmam Əli eşqim oldu. Gör, nə onu çıxardır, Tənim düldül. Bədənim oldu düldül. Mən etdim aləmi cövlan. Tənim düldül, özünü elədi minik. Elə olur da, tənim düldül olandı. Aləmi də mən elədim cövlan. İndi burada məsələ var.
Deyir ki, Əli eşkim tənim düldül. Mən etdim aləmi cövlan. Yəni ki, minik oldum İmam Əliyə. Peyğəmbər mənim əqli küllüm, Əli eşkim, bədənim düldül, minik. Səvar oldu mənə. Əleyhisselam aləmi məsəylə özünü minik elədi. Peyğəmbər əleyhisselamla bizə gələn bir hədis var. Allah rəhmət eləsin qədim dərvişlərimizi. Dərviş Əli söhbət vardı, kürdə ustadı əzəm idi. O bir qəsidə oxuydu, mən onu eşitməmişəm indiki oxuyanlardan. Ancaq bəlkə də var, mənə rast gəlməyəm. Ancaq mən onu özüm qulaq asmışam. Hətta mən lentə də yığmışdım, indi tapa bilmirəm lenti. Kimsə aldı məndən köçürməyə getdi. Deməli, o bir hədisi nəzmə seçiblər qəsidə formasında. Bəlkə də siz də eşitmişsiniz bu hədisi. Günlərin bir günü Ramazan bayramı olur. Ramazan bayramı olub. Peyğəmbər əleyhissalam öz Peyğəmbər əleyhissalam kasıb olmayıb. Ancaq öz varını paylayıb. O lazım olan məqamda əlində bir şey olmuyor. O mənada. Yəni yoxsa dövlət yığmayıb da ancaq kasıb kisıb paylayıb. Bir orucluq bayramında İmam Həsən və İmam Hüseyn də kiçik olub uşaqlar. Gəlib deyiblər Peyğəmbər əleyhissalam da o məqamda kasıblara paylayıb dəvələri filan nə yığmamısın. Gəldilər baba deyib bayramdır ərəb uşaqları oynayırlar dəvə ilə oynayırlar sonra ki bizim dəvəmiz də yoxdur sonra ki baxırıq onlara, bizim heç nəyimiz yoxdur. Peyğəmbər əleyhissalam uşaqların ürəyini almaqdan ötürü, onların dərəcəsini bizə təqdim eləməkdən ötürü, deyir ki, fikir eləməyin, sözü, mən sizin üçün dəvə olaram. Gəlin, gəlir, əyləşir Peyğəmbər əleyhissalam, deyir, minim çiğdimə. Götürür, gəlir, bəs İmam Həsənlə İmam Hüseyn, balaca uşaqlar çiğdimə. Sonra biraz keçir, uşaqlar deyir ki, baba, ya Rasulallah, axı o ərəb balalarının dəvələrinin cilovları var. Sən bizim dəvəmimiz, sən çox. Deyir Peyğəmbər sən mübarək mühasini saqqalını iki yeri belə ayırır, deyir, bir imam sən tut. Deyir, bu da mənim mühasinin saqqalım. Biraz keçir uşaqlar, deyir ki, baba biz baxırıq, görürük, ərəb balalarının uşaqların dəvələri əv-əv eləyirlər, əv-əv, heç bizim dəvəmiz. Peyğəmbər deyir, başını qaldırdı, əl-əv, əl-əv, əv etdir. Üçüncü dəfə əl-əv deyəndə Cənab-ı Cəbrail nazil oldu. Dedi, bir dedi, sən bütün kafirləri bağışlayır Allaha, demə, bir dedi, sən bütün kafirləri bağışlayır Allaha, yəni bu qədər. Burada Peyğəmbər deyir, xoş o adamın şəninə ki, Hüseynin minici olsun. İmam Hüseyin ağına səvar olub sinində, xoş bax. Bana Nesim ona öyə deyir ki, mənim tənim düldül, səvar olanım ələləyhissalam, bütün dünyanı, özünü minic eləyir, imam, müqayisə eləmir, ha. Nə Peyğəmbərlə müqayisə eləyir özünü, nə də imamla heç birinə. Özünü mini yeriyorlar. Bundan böyük dərəcə olar, bundan böyük şərafət olmaz ki. Hətta həmin o 73-cü ildə çıxan, deməli, həmin bu Əsgəlifbada Nesiminin şeirləri, indi bəzi ayrı-ayrı kitabları çap olub, kəş bunlar hamısı çap olunaydı. Ta təhəldən bu köylümdə sultandır Əli, həm əlif, həm nükdəyi, həm hərfi Qurandır Əli. Bağladı ifritə divin dəstini gəhvarədə, Həm duran ərşin yolunda şiiri yezdandır Əli. Ərşin onu deyir, ərşin Peyğəmbər meyraca gedəndə görür bunu kişi şəkilində. Şiiri yezdandır Əli. Bir nəzər qıldı Mədinədən şəhid düldül səvar, Asiyabanlara bək şəhbirdə kaşandır Əli. Musi-i İmran həm oldur, Yusif-i Kənan həm ol. Gör nələr deyir, bu deyir. Həm xəlilin narinə dəf-i gülüstandır Əli. Mərəkədir, ismi Heydər. Şah-ı Qəmbər, gör nəsiri üçün dedi, 72 parə qıldı, deyidi Sübhandır Əli. Həm qopardı qapsuni xeybərin, şul dəmdə kim, həm olan ruh-il əminə, pir xəndandır Əli. Ol Mühəmməd Müstəfadır, həm kilidi cənnəti, sağiyi kosər həm oldu, cümlə candır Əli. Çün buyurdu, ləhməkə, ləhmi Muhammed Müstəfə. Peyğəmbər əsələm onun haqqıda deyir ki, ləhməkə, ətə ətimləndi, qanı qanımlandı, Əzrət Əli üçün deyir. Çün buyurdu, ləhməkə, ləhmi Muhammed Müstəfə, həm imami pişivamız Şah Mərdandır Əli. Şah Həsən xulqi rizadır, Hüseyni Kərbəla. Sən gör, o Həsənlə Hüseyni danışdı məyə, ona ötüşdü yadıma. Şah Həsən xulqi rizadır, həm Hüseyni Kərbəla, həm dini izhar edən, həm keşf-i pünhandır Əli, həm deyir, aşkarı bilinir kimdir, həm de sirr-i sübhan deyim. Allahın sirrullahdır, Həzrət Əli, onu demək istəyir. Şah Zeynül Abidindir, ol imami pak-i din. Həm xəlifi kainata kan-i pünhandır Əli, həm Mühəmməd Bağir, Həm Cəfəri Sadiq deyirəm, həm həqiqət kəbəsi, həm qibləyi imandır Əli.
Kazım ol Sultan Əli Musa Rizadu cümləyə, Keşf-i ərbab-ı vilayet, Nur-i rəhmandır Əli, Şah təğidir bu cahan, Mülkinə Sultan Banəqi, Həm vilayet əskəri, Həm bəhr-i ümmandır Əli, Həm Muhammed Mehdi sahib zamandır, Oldur tamam, Həm Mesihanın dəmi, Həm Xızr-ı dövrandır Əli, Həm görən, Həm göstərən nizə sənan, Və həm keman, həm xəvaric gözlərinə tir-i peykandır Əli, həm kəvakib ulduzlar, həm qəmər ay, həm afidab günəş, aftabi xavəri, ismi rəsmi folq-ı təhdi, mədəni kandır Əli. Bu nəsimi madəhi heydər, deyir, bu nəsimi Həzrət Əlinin məddahıdır. Gör nə deyir, özü fəxr edir ki, bu nəsimi madəhi heydər, qulami heydəri, həm də qulamıdır, nökəridir Həzrət Əli, zülfüqari xarici, boynunda bir randır Əli. Allah köməyimiz olsun. Allah razı olsun, sağ olun. Allah nəfəs bizə, bərəkət, ömrümüzə bərəkət versin. Əziz tamaşaçılar, təbii ki, bir vaxtın, verişin məhdud bir vaxtı var. Acıya təşəkkür edirik. O eşitmədiyimiz və yaxud bilinməyən az danışılan nöqtələri, mənaları, əsrarları bizi üçün danışdı, paylaşdı. İnşallah ki, gələn görüşlərdə daha özgə klasik Azərbaycan dualarından, ədiblərindən, şairlərindən söz açmaq ümidi ilə sizi Allaha tapşırıram. Allah amanında olasınız.